Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hazırda həbsxanada olan meyxanaçı Rəşad Dağlının ailəsi izləyicilərə müraciət ünvanlayıb. Axşam az xəbər verir ki, ifaçının oğluna aid olan Instagram səhifəsində yer alan paylaşımda onların adından dələduzluq edildiyi bildirilib. Meyxanaçının oğlu Yusif onun adından TikTok'da səhifə açılıb pul yığıldığını qeyd edib. Xahiş edirəm, diqqətli olun. İstəmirəm kimisə aldatsınlar, adımdan pul yıxsınlar. Əgər canlı yayım açsam, üzümü göstərəcəyəm və elə danışacağam. O bildirib ki, açılan profildə canlı yayım zamanı onlara aid olan videolar göstərilir. Qeyd edək ki, Rəşad Dağlı qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi avtomobilində bıçaqla qətlə yetirib.